Akşam nasıl xeyir? Dekabr ayının 27-sinə olan hava məlumatını izləyirsiniz. Milli Dramatologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 0-2 dərəcə Şaxda, gündüz 0-4 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağınsız keçəcəyi bildirilir. Temperatur gecə 7-10 dərəcə Şaxda, gündüz 1-5 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə havanın yağmursuz keçəcəyi ehtimalı olunur. Hərarət gecə mənfi 3-7 dərəcə, gündüz 0-2 dərəcə Şaxda təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında havanın yağınsız olacağı gözlənilir. Sinoptiklər gecə 1-3 dərəcə Şaxda, gündüz 4-9 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağmursuz keçəcəyi ehtimalı olunur. Gecə 1-3 dərəcə isti, gündüz 5-11 dərəcə. Dağlarda gecə mənfi 5-10 dərəcə, gündüz 1-6 dərəcə Şaxda olacaq. Mərkəz Aranda havanın yağınsız olacağı gözlənilir. Termometrlər gecə 0-2 dərəcə Şaxda, gündüz 5-10 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə 1 dərəcə isti, gündüz 8-12 dərəcə isti. Dağlarda gecə 1-5 dərəcə Şaxda, gündüz 3 dərəcə Şaxtadan 2 dərəcədək isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 7-12 dərəcə olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə mənfi 2, gündüz 10 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Sevilmək zəngin olmaqdan daha xoşdur, çünki sevilmək xoşbəxt olmaq deməkdir. Sağ olun, salamat qalın.